Kazakistan'da ulus dili bilmeye təzə gedəndə 99-cu ildə stiklərdə yata 500-600 nəfər adam işlədirəm. Sən mənim sumqama da heç nə tanımazsın. Bu sən mənə elə hədə qorxu da gələ bilməzsən. Ona görə ki, mən sənə verdiyim pulumu istəyirəm. Mən başqa pul istəmirəm. Kanalımıza müraciət edən Zaur Məmişov bildirir ki, Qazaxıstanda yaşayır. Vətəndaş əlavə edir ki, Nazim adlı şəxs onları aldadaraq bir neçə nəfərlə birlikdə küllü miqdarda pullarını mənimsəyib. Bir ildə Azərbaycandayam, gəlmişəm Azərbaycana, mən öz haqqımı tələb eləməyə. Nə baş verib? Burada belədir ki, demək, 2004-cü ildə məni Nazim Məmmədov adlı bir şəxsi şəhərin, Atralı şəhərinin Mirqorodu tanış eləmişdi, şəhərin icra hakimi. Orada onunla tanış olduq. Ondan sonra bununla bizim ailəvi dostluğumuz oldu. Bu bir neçə dəfə bizə gəldi. Həm Karokkada bəzi paylar göndərdi evə. Yoldaşınla bizim Bakıdakı evimizə gəldi. Özü Qazaxıstanlı oldu. Demək bu belə daveriyə girdi. Bir də gördü ki, bizim bacı qardaş, mənim bacım şəhid ailəsidir. Yoldaşı 93-cü ildə rəhmətə gedib Beyləqan müharibəsində. Mən də Qazaxıstanda iş adamıyam. Dedim, bir qardaş kimi bacıma da kömək edeyim. Bir bacım burada şəhid ailəsi kimi torpaq vermişdilər, onu da satmışdıq. Hər şeyi mən Nazimlə məsləhət edirdim. Bu gördü ki, bizim əlimizdə pulumuz var. Həmin pulu bizim əlimizdən ələ keçirtmək üçün bəzi-bəzi planları yola... Planlar dedi ki, yəni mən tanışlarım var. Sən bu boyda pul qoysan, bu boyda qazanarsan, bu boyda pul qoysan, bu boyda qazanarsan. Mən də İnandım. Bu adam bəlkə 30 dəfə bizim ailədə qonaq olubdur. Mən hələ bir də onların evində olmamışam. Belə alındı ki, bu adam gördü ki, mən özümə restoran tikirəm. Bacıma da burada qadın salonu açacağım. Burada biraz pul var idi. Bir də orada mən öz kimi görürdüm. Bu bir dənə Türk, Ercan Güney adlı bir adam mənlə tanış elədi. Ercan da özünlə bir Türk, bir Azərbaycanlı Qızlarmaq Fəhrad, bir də Rizvan Qacıyev bunları gətirdi. Mənim ki, restoran işimi bunlar tikəcək, yaradacaqlar. Məndən bunlar mənə dedi ki, bu işi biz görsək, sən aya bir 100 min dolar pul qazanarsan, 100-150 min dolar. Mən də fikirləşdim ki, 100-150 min bu iş yanda qazanmaq olmur. Demə, belə qazancı varsa, demək pul... Əlimizdə olan pulu buraxa bilərik. Metodunu göstərmədi, necə qazanasınız onu? Metodu göstərdi ki, biz restoranı brend eləyəcəyik. Ercan da məni bu Bakıya dəvət elədi, Bakıda tanış elədi. Onlar aldatdılar, bizim 450 min dollar pulumuzu aldılar. 270 min dollar burada bacım o qadın salonu alırdı, o pulu aldılar. 180 min də mən onların şotuna köçürdüm. Saxta sənətlə gəliblər, bütün sənətlər də buradadır. Yəni, saxta sənətlərin hamısını bu adamlar, o barədə hələ mən Qazaxıstanda da cinayət işi qaldırdım ki, bunlar saxta sənət. Bu, sudun rüşeynəsindən sonra bunu məhkəmənin qərarını göndərdik Türkiyə. Türkiyədən dedilər ki, vabşi, biz heç kimə davernus verməmişik, biz heç kimlə daqavor bağlamamışıq. Bir də bəlli oldu ki, Qızılarmaq Rizvan adlı bir şəxsə, Qacıyeva, bir dənə davernus verir ki, Yakub, bunun 3 kredit elidir, firmanın sahibidir, firmanın general direktoridir. Ama faktiki onun direktoridir döydü, ama o pul o şota getdi. Bizim dağavurumuz bu sudun, məhkəmənin qərarı 370 min də burada verilib, bütün telefon danışıqları zadı var. Bu Qazaxıstan məhkəməsinin qərarıdır. Bu Qazaxıstan məhkəməsinin qərarıdır. 180 min köçürmüşəm, Qazaxıstan məhkəməsinin qərarından 253 mindir. Mən 180 min mi tələb edirəm, 253 mini yox. Belə alındı ki, mən bunlara zəng elədim ki, mənim pulumu qaytarın. Bunlar nəsə başladılar, bir 51 min pulumu qaytardılar. Üzr istəyirəm, siz restoranı burada tikəcəkdilər, yoxsa Qazaxıstanda? Mən restoranı Qazaxıstanda tikirdim, Astana şəhərində, Nur Sultanda. Bunlar, demək, o restoranı elə eləyəcəklər, Brent restoran olacaq da, bunların didikləri kimi. Demək, mən gəldim Bakıya, bunlardan pulu tələb eləyəndə 51 min qaytardılar. Sonra bunlar başladılar mənə hədə qorxu gəlməyə ki, sən bu pulu keçməlisən, yoxsa səni bir yolla içəri saldıracaq. Həm sumqana bunu atdıracaq, bunu eləyəcək, belə eləyəcək. Dedim, ay qardaş, mən haqqımı istəyirəm, mən verdiyim pulu qaytarım, mənə hədə qorxu gəlməyə. Ümumilikdə nə qədər məbləğdir? Ümumilikdə 450 min puldur. Yəni,
bunların özüne dedim ki, ben Kazakistan'da ulus dili bilmeye, təzə gedəndə 99-cu ildə steplərdə yata 500-600 nəfər adam işlədirəm, sən mənim sumqama da heç nə tanımazsın. Bu, sən mənə elə hədə qorxu da gələ bilməzsən. Ona görə ki, mən sənə verdiyim pulumu istəyirəm, mən başqa pul istəmirəm. Və sonra kimlərlə görüşdünüz? Əsas məsələ ora gəlir. Gəldim Kazakistan'dan bura, Nazimə dedim ki, o Ercan'ı çağır, gəlsinlər oturaq, nəyə görə mənim pulumu vermirlər. Nazim Ercan'a zəng eləyir, deyir ki, Zahur bəy gəlib, gəl oturaq bir söhbətimizi eləyək, bu pulumu. Ercan Nazimə deyir ki, Nazim, mən səndən konuşmadım ki, onu içəri saldıracağım, sən nəyə gəlirsən. Deyirəm, Nazim buna söhbətdir, mənə deyir ki, ağlın var idi, pul verməyidi. Bu adam dələduzluqla, saxta sənətlə gəlib, 600 min dolları bunlar saxta sənət eləyib. 600 min dollara da görə Qazaxıstan cinayət işi qaldırdı. Qazaxıstanda da belə bir qanun var ki, əgər bir insana cinayət işi qalxırsa, bu insan birinci qos ekspertiza orijinal sənəti tələb eləyir ki, ekspertizadan keçirsin ki, həqiqə də bu dələduzluqla məşğul olublar, ondan sonra cinayət işi qaldırılsın. Bu sənəti 2 il Padriyat Azərbaycana göndərdi Qazaxıstanın MVD-si ki, bu sənəti bizə göndərin. Gəh dedilər Türkiyədədir, gəh dedilər oradadır, gəh dedilər buradadır. Bunlar mənlə daqavor eləyəndə saxta sənətlə eləyiblər. 600 minlik bunlar saxta sənət hazırlayıblar. Həmin 600 minlik sənəti hələ indiyənə kimi vermiyor. Ona görə Qazaxıstan posolstvası 3 dəfə nota verir. 3 dənə 6 ay bundan qabaq nota verib, bu yaxınlarda bir dənə cavab verir. 3-cü dəfə də onlar 2 həftə bundan qabaq Qazaxıstan nota verib ki, bu sənəti siz nəyə görə, hələ orada prokurorun peçatı da var ki, o sənətin üstündə, yaqıbı bunlar bu orijinal sənəti görüblər, peçat vurub göndəriblər. Həmin sənət bizim MVD-dədir, 600 minlik sənət. Mənim əlimdə bütün orijinal sənətlərim var, bizim daqavarımız 180 minlik olur. Şikayətçi məsələ ilə bağlı Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edib. Əlavə edir ki, nazir ona məsələnin həll olunacağını bildirib. Biz müraciət elədik Daxili İşlər Naziriyinə. Vilayət müəllimin də qəbulunda olduq. Vilayət Eyvazovun. Vilayət Eyvazovun, bəli, bizi qarşıladı, çox yaxşı qarşıladı. Mənə ləzzət elədi onu bizi qarşılamağı. Vilayət müəllimin özü də gördü ki, dedi ki, şəhid ailəsinin pulu ödənilməlidir. Vilayət müəllimin özü də Rüstəm müəllimə zəng elədi ki, biz şəhid ailəsini dinləyin. Rüstəm müəllimin də qəbulunda olduq. Nə dedi sizə Rüstəm? Rüstəm müəllim də dedi ki, demək, bu pulu alıblarsa, bunlar dələduzdurlar. Bunlar sonra Rüstəm müəllim qəbulunda olundan sonra Nazim bana zəng elədi ki, Zaur, sən hara gedirsən get, biz onu da bu işini prokuraturadan keçirdənməyəcəm. Rüstəm müəllimin yuxarı Zakir müəllimdir. Mən ona deyirəm ki, mən haqqımı tələb edirəm, mənim pulumu. Eğer bu Azərbaycandır, bu Azərbaycanda bizi kimi insanlar var, sən hiç şey eləyəməzsən. Qardaş, mən Azərbaycan mənim vətənimdir. Birincisi şahid ailəsi, ikincisi Azərbaycan mənim vətənimdir. Mən öz xalqımla, öz millətimə, öz dövlətimə inanıram. Ona görə bilirəm ki, bu haqq ədalət öz yerini tapacaq. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir. O, bu məsələnin araşdırılmasını və pullarının geri qaytarılmasını xahiş edir. Mənə haram pul lazım deyil, mən o akorda geriran diriklik edib bu pul oradan silməli idim, bunların planınla. Mənə o pul lazım deyil, mən verdiyim halal pulumu istəyirəm. Heç başa düşənmirəm, bir cinayəti 4 nəfər elə bilərsə, niyə bir adamın adı çəkilir orada? Neçə dəfə biz yazmışıq, mənim bacım oturur, ağlayır, deyir, gedib özümü yandıracağım şəhid ailəsi kimi. Yəni, dediyim nədir, gör, nə vəziyyəti gətirirlər ki, biz bir çıxış tapamırıq. İndi... Belə götürəndə, indi nə olar, bizim minister sıfat adamımız yoxdur, prokuratura adamımız yoxdur. Amma bizim ürəyimiz var, bizim insaniyyətimiz var, bizim millət zirəliyimiz var. Ona görə də mən cənab prezidentimizdən xahiş edirəm, Mervanım xanımdan xahiş edirəm. Bizə bu işdə köməkli eləyərək, əvvəl biz günahkarıqsa, ikimizi də paşizmi salsınlar türümlə. Qanlara 3-4 dənə 5 ulduz otellərin qabağında neçə əllər bayraq mən astırıq. Yəni otellərdə Azərbaycan bayrağını. Azərbaycan bayrağını bir prezident gələndə onun bayrağını asırlar, gedəndən sonra adi bayraqlar asırlar. Neçə əldir mən Azərbaycan bayraqlarını asırdım? 100 nəfərdən artıq Azərbaycanlılara mən minimal bir 1000 dollar aylıq alırlar, 100 ailə. Bizdə Tron qəzeti var, hansı ki pastayanı bizim millətimizi, devlətimizi hər yerdə, bütün Qazaxıstanda deputatların qabağına kimi o qəzeti qoydururdum. Tanıtdırırlar, ona da finansiyeli bitirilmişəm. Qardaş, bu nədir, mən gəlmişəm öz vətənimə,
Bir ildir. Ailem orada, ben burada öz hakkımı talep edemiyorum. Şimdi çıkış bir tane Canan Prezident adı. Ben inanırım ki Canan Prezident bu işte bize kömeleyecek. Yani bu iş hak adalet üzerine tapacak.